Salam qardaşlar, belə bir Nissan Tiida satışa çıxıb. Öz maşınımdır, şəxsən öz maşınımdır, özüm sürürəm. İli 2007-dir, 1.6 motor servisdir. Bir-iki dənə görüləsi işlər var, yəni ucuz verirəm. Təcili pul lazımdır. Öz maşınımdır, şəxsən özümün adınadır. Çıxol üzlənilib çıxolla, ru monitor quraşdırılıb. Avtomat sürətlər qutusudur. İl 2007-dir. Bilənlər bilir də bu maşının bazar dəyəri 12.000, 12.500 arasıdır. Təcili satıldığı üçün ucuz verirəm. Biraz işlər görüləsidir, həm də onun üçün. Təkərlər Lassadır, dördü də təzə təkərdir. Heç bir motor, karopka, heç bir problemi yoxdur. Peridokunda bəzi işlər görüləcək, bir də ki, kosmetik bəzi işləri var. Maşının qiyməti 9500 manat sonudur. 9500 manat sonudur.